Qarabağ Azərbaycandır. Niyə? Elə Lənkəran Azərbaycandır. Elə Masallı Azərbaycandır. Hə? Elə Astara Azərbaycandır. Elə Biləsuvar Azərbaycandır. Elə Cəllabad Azərbaycandır. Elə Mingəçevir Azərbaycandır. Niyə ala? Qarabağdan başqa yoxdur rayon Azərbaycanda. Hı? Tək dərdimiz Qarabağdır. Tək dərdimiz Qarabağ deyil. Bizim dərdimiz uşaq puludur. Bizim dərdimiz qazdır. Limitlə verilən qazdır. Bizim dərdimiz bir gün işləyib 13 manat alıb bir kilo ət ala bilməməkdir. Bizim daha böyük dərdlərimiz var. Qarabağ alındı. Kimin maaşı artdı? Heç kəsin. Əksinə iki qat maaşı işləyən hərbiçilərin də maaşı kəsildi. O da günü bu günləri maaşı kəsilənlər maaşlarının əvəz etməyi üçün əsgərlərin analarının, valideynlərinin boğazından kəsəcəklər ki, əvvəlki maaşlarını əvəz etməyə çalışsınlar. Öpürəm, vətən şüvənliyinizə davam.